Müzəffər müəllim, Azərbaycanda statistikaya görə turistlərin və turizm şirkətlərinin sayı artır ildən ilə. Bunun əsas amili nədir? Bu artımın əsas amili nədir? Bildiyiniz kimi, turizm üzrə yol xəritəsi təsdiq olunmuşdur. Yol xəritəsində hədəflər göstərilib. Bu hədəflərə görə Azərbaycan və Bakı şəhəri 2020-ci ildə artıq dünyanın aparıcı turizm ölkələrindən birinə çevrilməlidir. Azərbaycana gələn turistlərin sayı ildən ilə artıb. Bu ildə keçən ildəkinə nisbətən 20%-dən çox olub və bu sevindirici haldır. Bizim prognozlarımıza görə artıq gələn il və digər illərdə də Azərbaycana gələn turistlərin sayı artacaq. Bunun səbəbi nədir? Bunun ilk səbəbi Azərbaycanda olan sabitlikdir. Azərbaycandakı qonaqpərvərlikdir. Gözəl turizm infrastrukturudur, nəinki Bakı şəhərində, eyni zamanda regionlarda. Bir də deyərdim ki, Azərbaycanın mədəniyyəti, tarixi, abidələri, turistləri çox maraqlandırır. Azərbaycana gələn turistlərin sayının artmasında sadələşdirilmiş viza prosedurası da mühüm rol oynayır. Gələcəkdə digər ölkələrində əlaqələr yaradılanda bu viza prosedurları daha da sadələşdiriləcək və biz ümidvarıq ki, Azərbaycana gələn turistlərin sayı get-gedə artacaqdır. Bir məlumatı da sizə çatdırmaq istəyirəm ki, bu ilin yanvarın 31-də Hindistanın paytaxtı Dehli şəhərində beynəlxalq turizm sərgisi keçiriləcək. Turizm sərgisində Azərbaycanın 20-dən çox turizm şirkəti iştirak edəcəkdir. Turizm şirkətlərinin iştirakı o deməkdir ki, Hindistan turistlərini Azərbaycana cəlb etmək lazımdır. Hindistan sərgisindən sonra bizim proqnozumuza görə artıq planlarımıza görə Ukraynada, Qazaxıstanda, Çində də turizm sərgisi təşkil olunacaq. Bu turizm sərginin təşkilində Azərbaycan Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi, Azərbaycan Turizm Assosiasiyasının rolu mühümdür. Turizm sərgiləri Azərbaycana daha çox turist cəlb etmək üçün mühüm amildir və biz ümidvarıq ki, gələcəkdə Hindistan və Çin turistlərini Azərbaycana cəlb etməklə Azərbaycanda turistlərin sayı daha da artacaq və bununla əlaqədar yeni iş yerləri açılacaq, Azərbaycanda daha çox otel inşa olunacaq, turizm şirkətlərin sayı getdikcə artacaqdır. Bu nəinki yenə təkrar edilən Bakı şəhərində, bu regionların da sosial iqtisadi siyasətinə öz təsirini göstərəcəkdir. Çünki regionlarda da bildiyiniz kimi gözəl infrastrukturu yaradılmışdır. Xüsusən Şimal-Qərb, Şimal-Şərq və Cənub regionlarında bu Qəbələ, Şəki, Quba, Qusar, Lənkəran, Lerik, Masallı zonalarında turizm üçün bütün şərait yaradılmışdır. Bir məlumatı da sizə demək istəyirəm ki, Azərbaycan Turizm Assosiasiyası gözəl, bacarıqlı, sərişləri ekskursiya bələdçiləri hazırlayır. Get-gedə ekskursiya bələdçilərinin tələbat artır. Bu, onu göstərir ki, Azərbaycana gələn turistlərin sayı artdıqca ekskursiya bələdçilərinin də sayı artmalıdır. Çünki turistlərlə ekskursiya bələdçiləri işləyir. Həm Ərəb turistlərlə, həm Rusiya turistlərlə, həm Avropa və digər ölkələrdən gələn turistlərlə, deməli, bizim bələdçilərimiz işləyir. Bir məsələni sizə xatırlatmaq istəyirəm ki, Azərbaycanda müxtəlif turizm növləri fəaliyyət göstərir. Bu kənd yaşıl turizmdir, termal və sağlamlıq turizmdir, yaşıl kənd turizmi assosiasiyası yaradılıb, termal sağlamlıq turizm assosiasiyası yaradılıb. Bununla əlaqədar bu sahələrdə də geniş imkanlar var və geniş işlər görülür. Bildiniz ki, həm Naftalanda, həm Duzdağda, Naxçıvanda, həm Qalaltıda yüksək səviyyədə otellər fəaliyyət göstərir və turistləri qəbul edirlər. Bizim planlarımıza görə gələcəkdə Azərbaycanda qatar turizmi də yüksək səviyyədə inkişaf edəcək. Bu, Bakı, Tbilisi, Qars qatar yolunun açılışı ilə əlaqədardır. Eyni zamanda cənub tərəfdən də Astara yolunun İrana açılışı ilə əlaqədar qatar turizminin inkişafı da gözlənilir. Qatar turizminin inkişafı böyük İpək yolunun inkişafı deməkdir. Çünki Orta Asiyadan gələn turistlər məhz Azərbaycandan Avropaya üz tutacaqlar. Qatar turizmindən başqa Azərbaycanda dəniz turizmini inkişaf etmək imkanları çox yaxşıdır. Xəzər dənizinin turizm potensialından çox yaxşı istifadə edə bilərik. Bu, iki tərəfli, həm çox tərəfli müqavilələr əsasında Xəzər dənizində turizmi inkişaf etdirmək olar. Məsələn, Bakı-Ənzəli, Bakı-Mahaçqala, Bakı-Aqdau,
Bakı Türkmənbaşı kimi marşrutlar təşkil etmək olar, həm də eyni zamanda çox tərəfli müqavilələr əsasında həmin dövlətlərlə kruizlər təşkil etmək olar. Bu da çox gözəl bir layihədir. Bir məsələni də qeyd etmək istərdim ki, Azərbaycanda fəaliyyət göstərən turizm şirkətləri gözəl və yaraşıqlı, gözəl məzmunlu proqramlar və marşrutlar üzərində də işləyirlər ki, turistlər həmin marşrutlarla da deməli, istirahat edə bilsin. Turizm növlərində qastronomik turizmi də bizim fikrimiz var ki, inkişaf etdirək. Çünki Azərbaycan mətbəxi dünyada tanınmış mətbəxlərdən biridir. Müzəffər müəllim, turistlərin sayının, turizm şirkətlərinin sayının artmasına yanaşı, yerli turistlərin də narazılığı artır, xüsusən bu qiymətlər və xidmətlərlə bağlı məsələlərdə. Bu problem həlli yolu nədə görürsünüz? Hər bir sahədə olduğu kimi, turizm sahəsində də problemlər var. Və bizim ümumdə vəzifəmiz ondan ibarətdir ki, bu problemləri tədricən aradan qaldıq. Bu problemlərdən biri kadr məsələləridir. Baxmayaraq ki, Azərbaycanda müxtəlif təhsil ocaqlarında kadrlar hazırlanır, biz ümid edirik ki, o kadrların keyfiyyəti daha da yaxşı olacaqdır. Eyni zamanda qiymət siyasətinə gəldikdə, biz həmişə bilməliyik ki, qiymət xidmətə uyğun olmalıdır. Xidmət qiymətə uyğun olmayanda narazılıq yaranır. Və eyni zamanda yeni otellərin inşası rəqabət gücünü artıracaqdır. Azərbaycanda və Bakı şəhərində 1-2 ulduzlu otellərin inşası qiymət siyasətinə öz təsirini göstərə bilər və rəqabəti daha da gücləndirə bilər. Bu həm də ona görə lazımdır ki, bizdə əgər turistlərin sayı ildən ilə belə desə 20-25% artırsa, deməli, mövcud olan otellərin sayı da artmalıdır, həm də onların müxtəlif tipdə olması daha məqsədə uyğundur. Çünki gələn turistlər artıq evlərdə qalmaz, otellərdə qalar. Bir məlumat verim ki, aldığımız məlumata görə, Novruz bayramı üçün artıq bütün otellər bronlaşdırılıb və çoxlu qonaq gözlənilir. Çünki Novruz bayramında yaz ayına əlaqədar nəinki İrandan gələn turistlərin sayı artacaq, həm Ərəb ölkələrindən və Rusiyadan gələn turistlərin də sayı artıq bilinir ki, nə qədər təxminən turist gələcək. Kənd turizmindən bağlı bir məsələ siz toxundunuz, amma bu barədə bir ətrafı danışaq. Bilir ki, Avropa ərsə ölkə, xüsusən İtaliyada, Avstriyada, İslamiyada bu turizm sahəsi inkişaf edibdir. Bizdə də müəyyən perspektiv var, potensial var, amma hələ də inkişaf etmir. Bunun səbəbləri nədir? Nədə görürsünüz bunun səbəbləri? Azərbaycanda turizm növlərindən biri də yaşıl kənd turizmidir. Çünki Avropadan gələn qonaqların bir qismi kənddə istirahətə üstünlük verilir, sakit məkanda istirahətə üstünlük verilir. Avropada bildiyiniz kimi bu sahədə İtaliyada, Sloveniyada, Makedoniyada, Avstriyada kənd turizmi yaxşı inkişaf edib və burada insanlar dincəlirlər. Azərbaycanda da kənd yaşıl turizmi inkişafı üçün çox gözəl şərait var. Bu Şəki zonasında, Qubaqusar zonasında, Qəbələdə, Cənub zonasında kənd turizminin inkişafı üçün çox gözəl şərait yaradılmışdır. Kənd turizminin inkişafı həm də bu yeni iş yerləridir. Bu kənd təsərrüfatının inkişafıdır. Və biz çalışmalıyıq ki, kənd turizminin inkişafı üçün lazım olan infrastrukturu yaratmalıdır. Yəni yeni kənd evlərinin bərpası, kənd evlərinə gedən yolların bərpası və oradakı əlavə xidmətlərin və sairələrin məsələlərini artıq biz yerinə qoymalıyıq ki, kənd turizmi bizdə inkişaf etsin. Kənd turizmi də çoxlu ölkəyə qazanc gətirə bilər, həm də dediyim kimi kənd təsərrüfat inkişafına yaxından kömək etmiş olar. Dəniz turizmi ilə bağlı bir məsələyə toxunaq. Azərbaycan Xəzər dənizinin potensialından istifadə edə bilir mi? Bildiyiniz kimi bütün dünyada dənizlərin, okeanların potensialından turizm üçün istifadə edirlər. Okean laynerləri Qara dənizdə, Aralıq dənizində, hətta Baltik dənizində kruizlər təşkil olunur. Biz ümidvarıq ki, Xəzər dənizi sahillərində yerləşən ölkələr arasında müqavilələr əsasında Xəzər dənizində kruizlər təşkil etmək olar. Onun üçün proqramlar tərtib olunmalı və bu məkana turistləri cəlb etmək lazımdır. Eyni zamanda turistləri biz gəlib proqramlarla Azərbaycanı gəzdirəndə onlara dəniz gəzintisi proqramı da təşkil edə bilərik. Mən deyərdim ki, həm də bu yerli əhali üçün turizmi inkişaf etdirmək olar. Bildiyiniz kimi gəlmə turizmin inkişafı ölkə iqtisadiyyatına çoxlu qazanc gətirir. Eyni zamanda son illərdə Azərbaycanda daxili turizm də inkişaf edir.
və yerli əhali bizim öz regionlarımızda gözəl istirahat edirlər. Bu üçün Azərbaycanda, bayaq dediyim kimi, həm gözəl infrastruktur, həm Azərbaycanın coğrafi mövqeyi, həm təbii şəraiti buna imkan verir və statistika göstərir ki, ildən ilə Azərbaycanda gəlmə turizmdən yanaşı, daxili turizmdə yüksək səviyyədə inkişaf edir. Zəhv Əməl, çox sağ olun, sualımıza ətrafa cavab verdiniz. Təşəkkür edirəm, minnətdarım. Buyurun.